İşten çıxarılan daha bir direktor Elmlər Akademiyasının prezidenti akademik Ramiz Mehdiyevi məhkəməyə verib. Kanal 13 unikal.org-a istinadən xəbər verir ki, Akademiyanın Mərkəzi Elmi Kitabxanasının keçmiş direktoru Zülfüqarova Sevil Kamil qızı Bakı şəhəri Səbail rayon məhkəməsinə müraciət edib. O, işə bərpa olunmasını tələb edir. İcraata götürülən məhkəmə prosesi hakim Mədinə Bağırova sədirlik edəcək. Qeyd edək ki, Elmlər Akademiyasının rəyasət heyətinin 20 noyabr 2020-ci il tarixində keçirilən iclasında yekdilliklə qəbul edilmiş qərara əsasən, ilk növbədə işində yol verdiyi ciddi nöqsanlar, həmçinin cəmiyyətdə tanınan şəxslərin məqalələrini mənimsəyərək öz imzası ilə təqdim etdiyi nəzərə alınmaqla Akademiyanın Mərkəzi Elmi Kitabxanasının direktoru Sevil Zülfüqarova tutduğu vəzifədən azad edilib.